Xanımlar, dəyərli əziz auditoriyamız, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Bura Xəzər TV efirdə cümə buraxılışıdır. Cümə gününüz mübarək olsun əziz tamaşaçılar. Bugünkü buraxılış biraz belə qeyri-adi olduğuna görə deməyəcəm bugün buraxılış nədən olacaq. Təkcə onu deyə bilərəm ki, olduqca maraqlı, dəyərli qonaqlarımız var. Məsləhət görərdim ki, bugünkü buraxılışı qaçırmayasınız. Bu qədər. Sizin de alkışlarınızla bizim güzel aparatımız Zümrü Kasımova. Teşekkür ederim xan. Her vaxtınız xeyir olsun benim əziz tamaşaçılarım. Ekran karşısına hoş gelmişsiniz. Bu stüdyoya xoş gəlmişsiniz, sizi görməyimə çox şadım və əziz tamaşaçılarımız ekran qarşısına əyləşirsiniz. Bugün çox dəyərli qonaqlarımız var, çox hörmətli qonaqlarımız var. Mən çox istəyərdim ki, bizə baxasınız, bizimlə bərabər olasınız. Biz bugün ölkəmizin tarixi abidələri, milli mədəniyyəti, maddi mədəniyyəti, milli kinomuzdan danışacaq və çox dəyərli qonaqlarımız olacaq, bir də xatırlatmaq istəyərdim. Və xan, əlbəttə ki, mən istəyərdim ki, siz bizimlə əlaqə yaratmaq istəyirsiniz, siz canlı əlaqə. Hara zəng eləsinlər? Mən demək istəyirdim ki, bu Instagram izləyicilərimiz bugün təbriklər yaza bilərlər. Nə təbriklər yazacaqları barədə? Birazdan danışacağıq. Odur ki, görürsünüz Instagramda da Facebook hesabımızı zəng eləyə bilərsiniz, yaza bilərsiniz və canlı efirə də bağlana bilərsiniz. 538-09-93 və 538-09-94. Yeri gəlmişkən və bir neçə saniyədən sonra yenidən sizinlə bərabərik. Dəyərli tamaşaçılarımız, istəyərdim ki, verilişimizin sponsoru haqqında, Kristina haqqında sizə məlumat verim. Avropanın ən böyük xəz salonlarından biri və minlərlə xəzin məkanı olan Kristina Xəzləri Qalereyası Yunan, İtaliya və Skandinaviya xəz çeşidləri xanımları heyran qoyacaq. Yeni qış kolleksiyasını artıq sizə təqdim edir və hər alınan xəzə 30% endirim və xüsusi hədiyələr. Bu hansı hədiyələrdir? Brend, kəmər, çanta, əlcək və çox gözəl aksesuarlar. Ünvanı hər kəs bilir, bir daha hatırlatmaq istəyərdim. Sədərək Ticaret Mərkəzi Elitun Yurmağı 5-ci və 6-cı giriş. Telefonlar 012-408-1919, 050-309-85-85. Vaxt itirmədən gözəl xanımlarımız bu gözəl xəzlərini əldə eləmək istəyirsiniz, gedirsiniz, zəng edirsiniz və alırsınız, əldə edirsiniz. Kristina, minnətdarım, bildirmək istəyirəm. Çox sağ olun. Bəli xan, qeyd elədim ki, doğrudan da bugünkü qonaqlarım çox hörmətli və çox dəyərli insanlardır. İstəyərdim ki, tamaşaçılarımız da çox intizarda saxlamayaq, o qonaqlarımı studiyaya dəvət edək və müzakirəmizə başlayaq. İlk qonağımız görkəmli televiziya və kino rejissoru, Respublikanın xalq qarşısı Vasif Babayev. Xoş gəlmiş Vasif müəllim, buyurun burada eləşin. Digər qonağımız Bulvar İdarəsinin rəis müavini Nazim Məcidov. Xoş gəlmiş Nazim Məcidov, buyurun burada eləşin. Gəlin.
çıkan emektar artisti Behram Bağırzade. Tili radio aparıcısı, həmkarım, sirdaş verilişində aparıcısı Rahib Azəri. Hoş geldin Rahib Məlim, buyurun burada. Hoş geldiniz değerli konaklarımız. Sizi bu stüdyoda görmemize çok şadım. Doğrudan da çok hürmetli, çok değerli insanlar sizin için, her birimiz için. Ve Vasim Məlim, hoş gelmişsiniz. Sağ ol, çok maşallah, çok güzel görsənizi görürsünüz. Allah canınız sağ eləsin. Nazim Məlim, minnətdaram ki, vaxt tapıb bizə verişimizə, stüdyamıza gələ bildiniz. Bəhram bəy, siz de çok sağ olun. Rahib Məlim, siz de hoş gəlmişsiniz. Sizi burada görmək doğrudan da çok şadıq. Ve biz bugün neden danışacağız? Biz bugün Xəzər televiziyasının layihəsi olan Sirdaş Yelişindən danışacağız. Ve elbette ki burada xüsusi minnettarlık Rahib Məlimə de elbette ki. Ama ben Rahib Məlim hala size söz vermek istemezdim. Ben istedim ki bu verilişin daimi tamaşaçıları olan değerli qonaqlarımızdan başlayayım. Olar mı? İcazə verirsiniz mi? Vasif Məlim, bakırsınız mı Sirdaş verilişine? Daimi tamaşaçıda işitim. En birinci tamaşaçıyım. En birinci? Bəli. Her zaman izleyirsiniz. Bəli. İzleyirəm de çünkü ben o programın müəllifini, ideya müəllifini, həm jurnalistini, həm aparıcısını çok yaxşı tanıyıram. Ve uzun illerdir, tek mən yox. Mənə elə gəlir ki, bütün Azərbaycan ziyalıları, Azərbaycan mədəniyyət nümayəndələri onu çok yüksək qiymətləndirirlər. Rahib müəllimi, onu ve mənim hürmetim o çok büyüdü. Bəli, ve davam edelim Nazim müəllim. Ve siz necə? Daim izləyirsiniz mi? Əvvəl onu qeyd edeyim ki, Rahib Azərini mən hələ o Sirdaş verilişindən qat-qat əvvəlki illərdən tanıyıram və xoşbaxtam ki, həyat elə gətirdi ki, biz qonşu təşkilatlarda çalışırıq. İçəri şəhərindən bulvar bilirsiniz ki, ən yaxın qonşulardır. Və həm də Sirdaş verilişinin bir çox proqramları bulvar ərazisində çəkilir. Və hər dəfə də Rahib Azəri bulvara gələndə mənim ona sözüm olur ki, siz öz evinizdəsiniz. Heç ora gələndə, yəni çəkilişi icazə almasanız da olar. Və bu günləri çox təşəkkür edirəm həm Rahib Azəriyə, həm bütün Sirdaşın komanda heyətinə, hansı ki gözəl filmlər yaradıblar. Və daima imkanım olduqca bütün verilişləri də izləyirəm. Əlbəttə ki, ən böyük təşəkkürlərdən biri də əlbəttə Xəzər televiziyasının rəhbəri Rüstəm müəllimədir. Çünki ideya müəllifidir. Və Bəhram bəy, siz dinləyək. Mən bildiyimə görə siz bir verilişi də qaçırmırsınız. Birincisi, mən üzr istəyirəm axsaqqallarımızda. Yaşda böyüdülər məndən. Mən həmişə atam rəhmətli deyirdi ki, yaş, Allah özü rəhmətsiz, yaşlı insanlar bir masa arxasında oturanda kiçik susmalıdır, danışmamalıdır və qulaq asmalıdır. Ona görə aqsaqqalları halallıq Allahım, icazə verilərsin, mən də öz sözümü deyim. Bu bir. İkincisi də çox sağ ol deyirəm ki, məhz verilişə mənə dəvət etmişsiniz. Son illər demək olar ki, mən verilişlərə gedmirəm, çıxış eləmirəm. Amma yeganə verilişdir ki, Zümrüt xanım, siz sağ olun ki, belə bir gözəl veriliş yaratmışsınız, səmimi veriliş yaratmışsınız və mən heç vaxtı soruşmuram artıq kimlər olacaq. Bilirəm ki, həmişə ziyalı, intelligent şəhər insanları yığışacaq ətrafınızda və nəsə gözəl sözlər, söhbətlər işləyir. O ki, qaldı verilişə, səhv eləmirəmsə, 100-cü verilişdir, bıraxılışdır. Sirrimizi açdınız. Demirəm, hamısının yüzdə də baxmışam, amma təqribən 80%-dən. Birincisi ona görə ki, sevimli kanalımda gelir Xəzər televiziyası. İkinci, ona görə ki, istirahat günü gelir. Mən artıq oyanıram, üzr istirəm, bazarlıqdan sonra gəlirəm rahat saat 16:00-da oturub baxıram. Ondan sonra da hələ özündə güc tapıram, Rahib bəyin icazəsi ilə müzakirə aparım Rahib bəydən filan yerinə filan moment xoşuma gələndə ya SMS formasında yazıram. Ona görə abi, sizə çox minnətdarlığımı bildirirəm. Həm bir Bakı şəhərinin sakini kimi, həm bir ata kimi ki siz mənim övladlarımı efir vasitəsilə tərbiyə edirsiniz və şəhərimizi, məmləkətimizi, respublikamızı və şəxsiyyətləri tanıtdırırsınız. Ya bu çox ibrət dərsidir. Başqa yer yoxdur ki mən onları tanıtdırım və məhz siz bununla məşğulsuz bu günləri. Ruslarla deyil, Ligbez. Ligbez də siz mühüm məşğulsuz. Alqışlayaq əlbəttə ki, Rahib müəllimi, Xəzər kanalını.
Və Rahib müəllim, mən istəyirdim ki, hamı danışsın, sonra sizdən soruşum ki, sirdaş verilişinə baxırsınız mı? Amma vaxt olmadı. Hökmən baxıram. Baxırsınız. Hökmən baxıram, çünki təbii ki, verilişin yaradılmasında olan məqamdan tutmuş, hazır məhsula qədər baxmaq çox maraqlıdır. Çünki bu çəkilişlərimizi eləyirik və sonra yığılır veriliş. Müəyyən hissələr atılır, müəyyən hissələrə yeni əlavələr olur və onu da qeyd edeyim ki, verilişin yaradıcı heyəti maşallah çox mükəmməldir maşallah. Və mən bütün yaradıcı heyətə özlərimin minnətdarlığımı bildirmək istəyirəm. Bugün bunların adlarına hökmə çəkmək lazımdır. Bu verilişin rejissoru Şahbaz Rəsuldur, verilişin operatoru Vüsal Hüseynovdur, verilişin montajoru Ramildir. Hətta sürücülərimiz belə bizə ayağımızı yerdə qoymub, yeri gəlmişkən, Zümrüd xan, biz Şamaxıya getmişdik sırağa gün və şəhərin düz girəcəyində maşın dayandı və düzdür, bizi sağ-salamat avarır və biz təəccübləndik, hətta Allaha şükürlər elədik ki, biz sağ-salamat şəhərə gəldik. Düz şəhərin girəcəyində maşın dayandı, təsəvvür edirsiniz. Yəni, bu yolda da ola bilərdi, sürücümüz Mansur Nuriyev, İsmail dayı bəzən onu əvəz eləyir. Bunlar hər biri olmasa, veriliş o cür alınmaz. Təbii ki, baxıram və bu və digər buraxılışları ötürəndə onları internet vasitəsilə izləyirəm hökmən. Çünki əziyyət çəkmişik və bu o verilişdir ki, biz özümüz də öyrənirik. Öyrənirik, əlbəttə ki. Və bu həftə 100-cü veriliş efirə girəcək. Maşallah, Allah uzun-uzun verilişləri qismət eləsin və biz də sevə-sevə baxaq. Və demək, 100 veriliş neçə ilə ərsəyə gəlib? 3 ildən yuxarıdır. Mən deməli, bu 100 veriliş biraz şərtidir, bəlkə də çoxdur, təbii. Nəyə görə? Ona görə ki, Qala kəndindən 2 veriliş olub, biz onu 1 veriliş saymışıq. Şəki şəhərindən 3 veriliş olub, biz onu 1 veriliş saymışıq. Bakının müəyyən küçələri var ki, o küçələrdən, məsələn, İstiqlaliyyət küçəsi, Nikolayevski küçə haqqında veriliş, 2 veriliş idi, onu 1 veriliş saymışıq. Cavid Əfəndi haqqında veriliş, 2 veriliş idi, onu 1 veriliş saymışıq. Əslində, verilişlərin sayı çoxdur. Bəli, amma bir adla gedən buraxılışların hamısı, hələ biz yayda, məsələn, müəyyən mikslər eləyirik verilişlərdən, məsələn, toplumlar düzəldirik, onları biz saymamışıq. 100 veriliş. Və maraqlıdır ki, birinci veriliş də İçəri şəhərə həsr olunmuşdu, 100-cü verilişdə. Aynə qədər. Birinci veriliş, İçəri şəhərin hamamlarına həsr olunmuşdu. Çünki Peyğəmbər Əfəndimizdən alma bir söz var, Bəhram icazə verməz, mən səhv söyləyim. Deyir, təmizlik, saflıq, paklıq imanın yarısındandır. Və məhz bunu əldə tutaraq, rəhbər tutaraq biz birinci verilişi hamamlardan başladıq. Çünki həqiqətən hamam Azərbaycan tarixində çox önəmli bir yer tutub və yeri gəlmişkən, qoy sözümü söyləyim, bu günlər daha bir hamamımız haqqında, şəhərimizin ən məşhur hamamlarından biri haqqında çoxlu sayda söz-söhbətlər gəzir. Bu, Yux teatrının yerləşdiyi tarixi binadır, 19-cu əsrin sonunun tarixi abidəsidir. Mən bir vətəndaş olaraq, mən heç sirdaş verilişin aparıcısı kimi demirəm, mən bir vətəndaş olaraq bu hamamın sökülməsinə öz qəti etirazımı bildirmək istəyirəm. Çox sağ olun. Məncə, bu bir ilk növbədə bir tarixi abidədir, sonra mədəniyyət ocağıdır. Bunun heç cür eləmək olmaz. Bilirsiniz, Zümrüd xanım, internetdə mən belə bir şəkil görmüşdüm, Bəhrən də yəqin şəkil görüb. Səhranın ortasından bir yol keçir və orada bir ağac var. Yolu o ağacın ətrafından fırladıb aparırlar. Bilirsiniz, nə boyda ibrət var burada. Məncə, çox sağ olun, Rahim müəllim, minnətdarım bu dəstəyinizə görə. Buyurun, əlbəttə ki, buyurun. Deməli, bu formada, bu məzmunda verilişlər çox olur. Azərbaycan televiziyasından, Allah aşkına, uzun illərdir televiziyasından bağlayan. Ancaq sirdaş verilişi elə bir yüksəkliyə qaldırıb ki, indi hal-hazırda bu verilişin öz imici var, bilirsiniz, öz brendi var. Əvvələ onun aparıcısı yaradıb, papağı ilə, araqçı ilə, kafeyin və donası ilə. Bu yeni formadır, bilirsiniz. Hələ bizdə Humay mükafatı var, ictimai mükafatdır. İş elə getirib gəlib ki, son illər ümumiyyətlə onlar nə kinoya mükafat verirlər, nə də ki, sənədli filmlərə mükafat verirlər, nə də verilişlərə ya televiziya proqramlarına mükafat vermirlər. Lakin onlar o proqramlara baxandan sonra elə nəticəyə gəliblər ki, bu sirdaş proqramına beynəlxalq Humay mükafatını verir. Onu da deyim ki, beynəlxalq Humay mükafatı Azərbaycanda ictimai mükafat kimi ən birinci mükafatdır Azərbaycanda. Və əlbəttə ki, burada şöhrətdir. Əlbəttə ki, doğrudan da elədir. Biz təbrik edirik, fəxr edirik bununla. Və mən bir şey edə bilirəm ki, hal-hazırda da rəqibiniz yoxdur.
Valla biz rəqibə görə və rəqibin olmağına görə işləmirik. Bəli, istəmirik də. Mən bir şey qeyd edeyim. Bax, burada əyləşən hər üç çox hörmət elədiyim şəxsiyyətlər bizim həqiqətən sirdaşlarımızdır. Niyə görə? Nazim müəllim vurğuladı onu. Doğrudan biz bulvara çox tez-tez gedirik. Ən azı ayda bir dəfə hansısa bir epizodun bulvarla əlaqəliliyi ola bilər və mən fürsətdən istifadə edim Nazim müəllimlə telefonla əlaqəmiz olur. Heç olmasa hal-əhval bilirik, ikicə kəlmə də olsa və hər zaman doğrudan, bax, Nazim müəllimin doğrudan sözü, siz burada öz evinizdəsiniz. Və salam. Sadəcə olaraq müəyyən o rəsmiyyətçiliyi var ki, onu həyata keçirmək lazımdır, deyir, evin kişisini soruşarlar. Hökmən ora müraciət eləməliyik biz Nazim müəllimə. Nazim müəllim, yeri gəlmiş ki, bura sual vermək istəyirəm. Rahib müəllim, məsələn, deyir ki, gələcəm, çəkəcəm bu həftə, mən nəsə hazırlayacağım. Soruşursunuz mu, bax, nə haqda çəkəcəksiniz, nələr toxunacaqsınız? O suala ehtiyac qalmır, çünki Rahib Azəri o qədər dərin düşüncəli bir şəxsiyyətdir ki, o özü məni yığarkən artıq ilk sözü olur ki, biz hansı bir film haqqında və yaxud hansı bir şəxs haqqında belə bir film çəkmək arzusundayıq bulvarda. Artıq mənə məlumat olur ki, söhbət nədən gedir. Və mən hər dəfə dediyim bir sözü istəyirəm burada təkrar edəyəm ki, həm öz evinizdəsiz deyirəm, həm də mən Rahib Azəriyə uzun müddətdir deyirəm ki, sizin bu neçə illər ərzində gördüyünüz bu iş o qədər qiymətli işdir ki, mən çox arzu edirəm ki, gələcəkdə Azərbaycanda elə bir istedadlı sizi kimi insan tapılsın ki, sizin gördüyünüz işlər haqqında bir sirdaş haqqında bir sirdaş verilişi çəksin və onu Rahib Azəri özü edə bilməz. Çünki o təvəzzükar insandır. Bunu kimsə etməlidir onun üçün. Və düşünürəm ki, gələcəkdə bir nəfər tapılar ki, bax, Rahib Azərinin gördüyü işlərin özünü işıqlandırıb onu ortaya çıxarır. İnşallah. Və nəhayət mənə Nazim müəllimə rəhbər kimi, prodüser kimi iştirak edirlər. İnşallah. Şir də özünün də ideyası. Bəli, inşallah. Yeri gəlmişkən, Rahib müəllim, tarixçəsini istəyərdim. Bax, adından başlayaq. Deməli, 2012-ci il idi. Rahib müəllim, bəlkə görüntüləri əvvəlcə izləyək. Əvvəlcə görüntüləri izləyək, ondan sonra davam edərik. Belə xəbər gəlir ki, Xəzər televiziyanın sirdaş layihəsi yazıcı heyət Rahib Azəri, Şahbaz Rasul, Rüsal Hüseynov. Biz mübarək mükafat veririk. Xahiş edirəm, gəlsinlər. Humay mükafatı almış sirdaş verilişi nə cür çəkilir, nə cür ərsiyə gəlir sualına cavab vermək üçün biz Xəzər televiziyasının yerləşdiyi həyətdəyik. Bura çox gözəl bir həyətdir, yaşıllıqlar, gül, çiçək və bizim verilişlərin, bizim Xəzər televiziyasının istehsalı olan verilişlərin plakatları olan yerdə sizə bir sirri açmaq istəyirəm. 2 il bundan əvvəl Novruz bayramı ərəfəsində mən Xəzər televiziyasının proqram direktoru Rüstəm müəllimlə görüşdüm və o bir ideyası haqqında mənə söhbət açdı. Tarixi daşlardan, onların fəlsəfəsindən, bu daşları hörən insanların göndərdiyi mesajlardan danışmaq üçün bir veriliş təklif etdi. Və bu təklifi mən qəbul etdim təbii ki və 2012-ci ilin təxminən sentyabr ayının sonları, oktyabr ayının əvvəllərində biz çəkilişlərə başladıq. Sirdaş. Montaj otağı isə, bax, buradadır. Sirdaş və Xəzər televiziyasının istehsalı olan müxtəlif proqramlar məhz bu otaqda yığılır və sonradan televiziyaya təqdim olunur. Gəlin daxil olaq. Salam əleyküm. Bax, bu otaqda video montajörlər əyləşirlər və öz işləri ilə sizi tanış edirlər. Yəni, verilişin yığılması məhz bu otaqda baş verir. Sirdaş proqramının yığıldığı yer isə, bax, bu masadır və bizim video montajörümüz Ramil Əsədov. Sirdaş çəkilişlərinə, eləcə də Xəzər televiziyasının istehsalı olan bir sıra verilişlərə biz bu qardaşlarımızla yollanırıq. Sirdaş. Getdik.
deməli, çəkiliş qrupasının Mansurun avtomobilində hər hənin öz yeri var. Təbii ki, Mansur sükan arxasında eləşir. Mən qarşıda eləşirəm. Şahbaz verilişin rejissoru Mansurun arxasının hissəsində. Vüsal isə təbii ki, mənim arxamda əyləşir və bəzi məqamlarda çəkilişi məhz elə avtomobildə gedə-gedə biz lentə alırıq. Sirdaş çəkiliş qrupası həddindən artıq birdir və bizim özümüzün xüsusi münasibətimiz var. Həm verilişə, həm də bir-birimizə. Maşallah və artıq bugün sabah təxminən 2 ilə yaxın olacaq ki, bu komanda birlikdədir. Baxmayaraq ki, Şahbaz, mən onu çoxdan tanıyıram və biz bir neçə layihədə birlikdə çalışmışıq. O təxminən oktyabr ayından, elədir Şahbaz, oktyabr ayından bizim komandaya qoşulub və bu verilişi daha dolğun edib. Şahbazın gəlişi ilə peşəkarlıq cəhətdən verilişin yığılmasında çox böyük irəliləyişlər var və əgər siz diqqət yetirsəz, bu incəlikləri, rejissorun verilişə olan münasibətini və o xırdalıqları çox rahatça duya bilərsiniz. Yox, bir dəqiqə, bir dəqiqə. Bir də. O zamanın məşhur sənətkarlarından, sənətçilərindən biri söyləyirdi. Filmdə gözəl şəhər epizodları və şəhərimizin ən məşhur yerləri ledlərdə öz əksini tapır. Bir də, bir də, bir də, bir də. Bəsdir, xətəkarlıq eləmə. Mütləq tanıdığınız, tanınmış adam görəndə bir çox adamlar gəlirlər, ya barmaq uzadırlar, ya adını bəkdən çəkib qaçırlar. Bu, hörmətsizlikdir. Həmişə bax, bugünkü kimi salam verin. Çünki salam həm sizin ailədən aldığınız, ailədə aldığınız tərbiyənin göstəricisidir, bir də sizin o insana olan hörmətinizdir. Mütləq salam verin. Görürüz, siz çox sağ olun. Alqışlar Sirdaş verilişi üçündür və doğrudan çox gözəl görüntülərdir. Əslində fikirləşirlər ki, bir verilişi hazırlamağa nə var ki? Amma əslində nə qədər əziyyətli bir işdir Rahib müəllim. Doğrudan da çox əziyyət çəkilir. Amma çox sağ olun ki, belə bir gözəl veriliş var və biz baxırıq sevə-sevə. Bəhram bəy də qeyd elədi ki, mənim övladlarım da baxır və sonuncu kadrda orada siz çox gözəl qeyd elədiniz ki, doğrudan məşhur adamları görəndə yaxınlaşdırırlar, salam vermədən, heç bir şey eləmədən, gəlin bir şəkil çəkin. Amma bax, bununla da siz bizə bir nəsiyyət verdiniz, çox sağ olun. Və mən bir şey soruşmaq istəyirəm. Vasim müəllim, bax, baxırsınız bu verilişlərə. Olub mu ki, heç Rahib müəllimə zəng eləmiş ki, Rahib müəllim, bax, bu haqda çəkək, bax, buralara çəkək, bəlkə xəbəriniz yoxdur. Yəni, məsləhətləriniz. Olan mən bildiyim, sonra ayından siz danışarsınız. Vasim müəllim, mən bir dəfə hətta irad da tutub. İrad da tutub. Buyurun, onu Vasim müəllim. Biz necə edin, mən çox verilişlərə baxıram. Tələbələrim də çox var kanallarda. Onlara da qiymət verim mən. Elə Rahim müəllim verilişinə də baxıram. Mənə bir günlə demək yaxşıdır olaraq, özüm deyim, nələ zəng eləyirəm, qeyd eləyirəm, bilirsiniz. Ancaq bu verilişi Şahbazın da çox böyük əməyi var. Mən bir rejissor kimi demək istəyirəm ki, yüksək səviyyə var rejissorada. Dəqiq musiqini vaxtında qoymaq bilirsiniz. Planları vaxtında dəyişmək, kadrları, uzunluğu, qısalığı, hamısını nəzərə alır Şahbaz. Şahbaz olub belə öz imici olan rejissordur bu saat. Bunu sizdə televiziya məkanında. Televiziya məkanında. Çox sağ olun Vasim müəllim. Doğrudan bu yüksək qiymətə görə Şahbaz da biz də burdan salamlayırıq. Çox sağ olun. Yeri gəlmişkin. Buyurun. İradı. Hə, buyurun. İraddan danışın. Deməli bir buraxılış idi. Yay vaxtı idi. Çox isti idi hava. Mən belə qərara gəldim ki, papaqsız baş açıq çəkiliş olun və çəkiliş təbii ki çəkdik və sonra veriliş efirə gedən günün axşamı veriliş bitən kimi Vasim müəllim mənə zəng elədi.
O nədir papaqs başa çıxsın gedirsən? Deyirəm ki, az mən istidadı qoyam. Nə danışırsan? Bu sənin imicin deyə başa düşürsən, papaqsız olmaz. O vaxtda mənə deyir, bir dənə də buraxılış olsun, papaqsız getmə. O əsasız gedə bilər, amma papaqsız olmaz. Ona görə mən Vasif müəllimə bu diqqətinə görə minnətdaram və onu da qeyd edeyim ki, Vasif müəllim bizim həm də verilişimizin konsultantıdır. Mən yəni bir yeri axtaranda bir şey olanda mən Vasif müəllimə birinci növbədə, çünki tanınmış rejissorumuzdur, görkəmli sənətkarımız və Bakını gözəl tanıyan insanlar Mən belə insanlara tez-tez zəng edirəm. Hətta Bəhramla da bu yaxınlarda yazışırdıq və foto şəkli qoyduq ki, ay Bəhram, bura haradır fikrincə. Bax, belə yəni ona görə onlar sirdaşdılar. Nazim mən də xəstəlik yox. Mən Nazim mənim baxıram, tez-tez televiziya ekranına çıxırdı. Çalışıram, görüm nə danışır Bakıdan. Axı, Bakıya qan oynadıq mənə də. Görüm, yox, mükəmməl danışır, qabiliyyətli danışır, dəqiq danışır, mənə ləzzət eləyir. Şimdi bir günlə tanış oldum, rəsmi. Qıyabı tanış idim televiziyada, şimdi rəsmi tanış oldum kişi ilə. Yəni tanış olsun, o fikirləriniz yəqin, Nazim müəllim, orada deməmişsiniz, birinci dəfə burada yəqin demişsiniz. Və mən bir şey də soruşmaq istəyirəm, Bəhram bəy, bax deyirsiniz ki, mən otururam, hər dəfə baxıram, bazar günüdür, yəqin ki, övladlarınızla baxırsınız. Bəli. Övladlarınızla baxırsınız. Bəli. Baxa-baxa suallar verirlərmi ki, ata, bax biz bura nə vaxt gedəcəyik? Olacaq mı, aparacaqsınız mı? Bilirsiniz, onlar çatdırmırlar ki, o sual mənə versinlər. Çünki bizdə, inanın mənə, necə mənə vaad edirlər, mənə tərbiə ediblər, mən də öz övladlarım elə tərbiə edirəm. Baxmaraq ki, indi uşaq vaxtı bizim avtomobilimiz yox idi. Avtobusla, tramvayla, trolleybusla hərəkət edirdi. Əfsuslar olsun ki, indi Bakı şəhərimizdə indi nə tramvay var, nə trolleybus, avtobusla... Dünən övladımdan 61 nömrəli avtobusdan qayıdırdım və Rəşid Beybutov küçəsində hərəkət edəndə bir-bir oğlumdan soruşurdum ki, bura hara deyir, bura Heydər Əliyev sarayıdır. Neçənci ildə tikilib, 72-ci ildə. Kim tikib, Şulgidə və s. Və evi çatınca bütün binaları soruşurdum. Hətta soruşurdum, memarı kimdir, Gülistan Plazadır, kimdir, Nəriman İmam Əliyevdir. Uşaq indidən onları bilməlidir. Və bu küçənin adı, əgər Rəşid Beybutov bugün dünən nə olub, Leysinan Çivit, ondan qabaq nə olub, Bayşay Marska və yaxud Malay Marska, bunları indidən bilməlidir. Onu bilməsə, mən özümü, bilirsiniz, cinayətkar hiss edir ki, mən niyə bunu, mənim axı Arif Bağırov atamı ötürmüşdü, mənlə bunu ötürməliyim və o sevgi də genetik şəkildə keçməlidir ona. Və həmən vəzifəndə bu günləri Rahib bəy götürüb özlərində ki, mənim övladlarımı tərbiə edir. Hər dəfə, hər bazar, hər istirahat günü hansı məlumat verir və o məlumatı bayni musiqi gedir də. Çox gözəl Flora Kərimov oxuyur. 72-ci ilin mahnısıdır. Mən bilmirdim ki, bu film harda çəkilir. Balaca bir, qısa bir klipdir. Zəng vuram, Rahib bəy, bura haradır? Deyir, bəyərəm, zor ki, pağında. Tanımadı o. Deyir, bax, orada bu qədər ağac yoxdur. Deyir, söküdlər, deyir, qalmıyordu Bakıda ağac. Hamısı bir-bir kəsirlər. Amma o vaxt görürüm, meşədir. Zor ki, pağından Caparizya kimi. Üçüncü sat adlanan yer vardı. İndi onu tanımaq olmur. Çox gözəl klipdir. Və sən niyə susursan, o qızı tapın filmindən gedir. Bu həmən musiqi. Kim? Rahib bəy. Mənə deyil, mən övladlarımı ötürdüm. Yəni, bu lazımlı bir veriş. O görə mən bir azərbaycanlı kimi, vətəndaş kimi, sirdaş kimi, dost kimi, şəhər sakin kimi öz minnətdarımı bildirəm sizə. Alqışlayırıq və yer gəlmişkən, filmlərdən söz düşmüşkən, mən istəyərdim ki, bizim çox maralı görüntülərimiz var, onları da izləyək, ondan sonra isə müzakirəmiz davam edərik. ...1898-ci ildə Balaxanıda yanğın kinofilmi ilə başlayan Azərbaycan kinosunun tarixi bugünə qədər davam edir. Bugün biz sizə Həsən Seyidbəylinin 1970-ci ildə lentə aldığı O Qızı Tapın dedektiv filmi haqqında söhbət açacaq. 1945-ci ilin may aylarında olan hadisələrdən biri haqqında Şərikli Çörək bədii filmində söhbət açılır. 63-cü ildə Romeo Mənim Qonşumdur adlı bədii film çəkildi. Bugün biz Sahil Əməliyyatı adlı əsərin motivləri əsasında çəkilmiş
1966-cı ildə Əli Səttar Atakişiyevin rejissoru olduğu İstintaq Davam Edir bədii filmi haqqında sizə söhbət açmaq istəyirik. ...1918-ci ilin Mart qırğınları hadisəsi Azərbaycan kinematografında yalnız 26 Bakı komissarı bədii filmində öz əksini tapıb. 1971-ci ildə çəkilsə də, bu gün də aktual olan ən vacib müsahibə bədii filmi haqqında bu gün sirdaş olaraq sizə söhbət açmaq istəyirik. Çox sevdiyim kino rejissor Arif Babayev Uşaqlığın Son Gecəsi adlı bədii filmi çəkməyə başladı. Sən mənə 45 il öncə qaytardın. Bütün o xatirələr yadımıza düşdü. O dostlarım yadıma düşdü. Yaradıcı heyət yadıma düşdü. Mən sənə minnətdarım. Yaşa, yarat. Ona görə ki, bizim tamaşaçıların sənə böyük ehtiyacı var. Azərbaycanın kino tarixində çox maraqlı bir janrı əhatə edən Həyat Bizi Sınayır bədii filmi haqqında söhbət açacaq. Bu dəfə Əhməd Hardadır bədii filmindən söhbət açacaq. Söhbət 50 il bundan əvvəl ekranlara çıxan Sehrli Xalat bədii filmindən gedir. Sirdaş bugün İstintaq filmi haqqında söhbət açır. 60-cı illərin Bakısında hələ belə məhəllələrə bir qədər rast gəlmək mümkün idi. İndi onlar Bakıda təklikdir. Rahib Azəri zəng elədi ki, bizim verilişimizdə kinoya aid gözəl bir tema var, səni dəvət edir. Mən çox sevindim əlbəttə ki və bu verilişdə iştirak elədim. Deməli, Sirdaş verilişinin növbəti buraxılışı bizim Cəbiş müəllim kinosunun filminin bütün tarixçəsinə, tarixinə həsr olunmuşdu. Yaxşı ki, belə insanlar var, yaxşı ki, vətənini, xalqını, millətini sevən insanlar var, şəxsiyyətlər var ki, bütün həyatını maraqlı fikirlərə, vətənini tərənnüm etmək üçün, bütün incəsənətimizi, yaradıcılığımızı yaşatmaq üçün, onun tarixinə dönə-dönə müraciət edib, orada olan bütün çalarları, xırdalıqları yaşatmaq üçün, gələcək nəslimizə, bugünkü nəslimizə çatdırmaq üçün, onlara aşılamaq üçün öz ömrünü həsr edir, öz həyatını həsr edir və mən hesab edirəm ki, Rahib müəllim o insanlardandır. Mənim çox sevdiyim, çox hörmət bəslədiyim bir insandır. Gözəl sənətkardır. Həmişə onun bir sözü var, deyir ki, mən ən çox xoşuma gələn, elə demir, amma təxmini mən belə başa düşürəm ki, düşünən insanlardır. Rahimin ən çox mənim yadımda qalan, mənim sevdiyim bir sözdür. Bu verilişin, bu yəni bugünkü günə qədər gələn bütün o yaradıcılığı göz qabağındadır. Bütün xalqımız, dinləyicilərimiz, tamaşaçılarımız onu sevirlər və dönə-dönə təkrarən də hətta baxırlar və hər dəfə baxdıqca da nəsə oradan öyrənirlər və bu bugünkü gündə çox böyük bir, gözəl bir işdir. Tək ki, belə işlərimiz çox olsun. Bütün Sirdaş komandasının heyətini, yaradıcılıq heyətini təbrik edirəm. Yaxın əyləşin. Sirdaş olaraq bugün biz sizə Gün Keçdi bədii filmi haqqında söhbət açmaq istəyirik. Üçüncü, hazırdır. Danışın. Azərbaycan rabitəçilərinin fəaliyyətindən bəhs edən bir neçə film var və onların ən birincisi Telefonçu Qızdır. Bəli.
Hele maraqlı görüntülerimiz yine de var. Birazdan izleyeceğiz. Ve yeri gelmişken ben buradan Xəzər Televiziyasının Programlar Departamentinin rəhbəri Rüstəm Məhməd ve minnətdarım bildirmek istəyirəm bu ideyaya görə, yəni bu gözəl verilişə görə. Və Rahim müəllim sizə də çox böyük minnətdarım bildirmek istəyirəm ki, doğrudan gözəl verilişlər təqdim edirsiniz bizə. Və mən bilirəm ki, bu yaxınlarda, yəni bayaqda qeyd edelim, yəni bu həftə 100-cü veriliş olacaq. Bax, 100-cü verilişdə tamaşaçıları nə sürprizlər gözləyir, fərqli olacaq, biraz bu haqda danışaq. 100-cü buraxılış İçəri şəhərin sakinlərinə həsr olunur. Bu bilirsiniz ki, İçəri şəhərin həm köklü İçəri şəhərlilər, həm də bayır şəhərdən gəlmiş, məskunlaşmış İçəri şəhərə çox bağlı olan, heç də İçəri şəhərə olan sevgiləri İçəri şəhərlilərdən az olmayan insanlar olub. Biz onların evlərini, onlara məxsus mülkləri, harada yaşayıblar, onları çəkib göstərmişik. Leyla xanım Bədirbəyli, Tamar xanım Gözəlovan evi, sonra görkəmli diktorlarımız Rafiq Hüseynli, Ofeli xanım Sənani. Bir əhvalatı söyleyeyim sizə. Bu Qoşa Qala Qapı meydanında çox kaloritli bir balaca bir dalan var. Valid Sənani, görkəmli sənətkarımız, Allahına rəhmət eləsin. Bəli. Və onun yoldaşı Ofeli xanım həyətə gəlin köçüb, orada yaşayıblar. Mən o əhvalatı Ofeli xanıma da danışdım. İş ondadır ki, valid müəllim mənim atamla bir sinifdə oxuyublar, məktəbdə, 7 nömrəli məktəbdə. Bir dəfə qışda qar yağmışdı, bərk qar yağmışdı. O vaxtı da avtobus falan yox idi. Şəhərə kukuşka ilə gəlmək mümkün idi. Kukuşka da işləmirdi həmin günü və atam Keşlədən kəndindən şəhərə 7 nömrəli məktəbə piyada gəlir, bəş qar yağan günü və gəlir 5-6 dərsə gəlir çatır. Müəllim dərsi başlayanda qapı açılır, atam girir içəri, əynin bütün üstü başı qarın içərisində. Qayıdırlar ora ki, müəllim qayıdır atama ki, Əliyarzadı, bu nə vaxtın dərsə gəlməkdir və valid müəllim durur ayağa, qayıdır, deyir ki, Əliyarzadı əlində badə durub Keşlədən gəldi piyada. Belə bir şeyə qoşmuşdu, mən ona Ofeli xanıma danışdım, çox məzəli oldu. Ha, çox çox gözəl bir o mülklər, o insanların yaşadığı, məsələn Tamilla xanım Ələkbərovanın yaşadığı ev, həmin o evlərin hamısı bəziləri yerləri qalır, bəziləri yerlərini göstərmişik sadəcə olaraq. Arif müəllimin yaşadığı evi, o evin yerini göstərmişik Arif müəllimin, Vasif müəllimin doğma həyətləri. Bu yerləri göstərmişik, bax bu yerdə olan bir bina foto şəkildə heç olmasa qalıb. O foto şəkli göstərir ki, bax, burada görkəmli insanlar yaşayıblar. Bax, belə bir buraxılışdır, bir nostalji buraxılışdır və bu buraxılışın sonu ümumiyyətlə çox qəribə oldu. Siz bilirsiniz ki, bizim məşhur diktorumuz Roza xanım Tağıyev ümumiyyətlə nə müsahibə verir, çəkilişlərdə heç birində iştirak eləmir və tam təsadüfən Qız Qalasının yanında bir də baxdıq ki, Solmaz xanım Həmzəyeva, Tamilla xanım Ələkbərova, Şərqiyə xanım Hüseynova, bir də Roza xanım Tağıyev təsadüfən içəri şəhəri gəzməyə gəliblər. Və həmin günü hava bəlkə soyuq idi, külək idi, dəhşət. Mən yaxınlaşdım, görüşük, hər biri çox gözəl münasibətlərimiz var və yaxınlaşdım Roza xanıma ki, Roza xanım, icazə evində kənardan da olsa sizi götürək. Siz bir zamanlar yaşadığınız şəhərin bir hissəsinə gəlmişsiniz. Qətiyyən imtina eləmədi və mən bax, burada əgər baxırsa Roza xanım ona dərin təşəkkürümü bildirmək istəyirəm. Onlar gəzdilər və biz də düşdüm onların ardınca, bax elə belə sadəcə olaraq bir nostalgiyyatda bu da, bilirsiniz. Mən sonra şəkil də çəkirdim, təbii ki, sosial şəbəkədə o şəkil də qoyuram. Amma bəli, bəli, bu, bilirsiniz, bu unudulmaz bir şeydir. Belə bir şey, bilirsiniz, adamın həyatında çox bir dəfə olar ya olmayan. Mən fürsətdən istifadə edeyim, məsələn, Tofiq Quliyevlə bircə dəfə görüşmüşəm, bircə dəfə. Və yaxınlaşdım, dedim, kişinin əlini sıxmaq istəyirəm, qızından, Lalə xanımdan və salam. Və o hadisədən təxminən 3 ay sonra Tofiq müəllim vəfat elədi. Təsəvvür edirsiniz, bax, belə situasiyalardan istifadə eləmək lazımdır. Doğrudan, həm dediniz, həm biraz qəhərləndik. Doğrudan, Allah bizim gözəl diktorlarımızın canını sağ eləsin. Biz onlara baxa-baxa öyrənmişik, yenə də öyrəndik və çalışırıq. Çox sağ olsun, dəvətimizi qəbul edirlər, bizim verilişimizə gəlirlər. Çox sağ olsunlar. Və doğrudan da nə qədər gözəl ki, sirdaş var, amma sirdaş sözün mənasını açıqlamadınız adından. Bilirsiniz, bəli, bu verilişi biz hazırlayarkən bir neçə ad variantı fikirləşilmişdi və bu daşlardan və daşların sirlərindən, çünki biz verilişdə daşlardan çox danışırıq, mən o daşlara təmasda əllərimi sürtürəm o daşlara, sanki enerji almağa çalışıram. Axı bunu tikən, bunu bir-birinin üstünə qoyan insanların ruhu yaşayır o daşlarda və ona görə daşların sirrini öyrənmək üçün... Sirdaş. Ona görə fikir verirsiniz, sirdaş yazılışında, verilişin papağında, başlanğıcında iki er aralanır və iki sir
daşın, yəni hər bir daşın özünün sirri var. Bu sirrləri öyrənməyə çalışırıq. Yəni tamaşaçılarımız, əzizlərimiz bilmirdisə, yəni biz də öyrənirik, əlbəttə ki, hər zaman öyrənməliyik. Nazim müəllim, Vacib müəllim, məsələn, bayaq görüntülərdə biz gördük ki, bəzən mənə elə gəlir ki, xəttlər dəyişir. Yəni əvvəllər başqa şeylərdən mövzular açılırdı. O haqqında danışacağıq, amma hal-hazırda biz kinolardan görüntüləri gördük. Nazim müəllim, baxırsınız filmləri. Yəqin ki, əvvəllər biz hamımız baxmışıq. Yəni çox şeyləri bilməmişik. Amma nə qədər gözəl Rahib müəllim gedir, məhz onları araşdırmağa başlayır. Yəni doğru, mən əminəm ki, mən də baxanda elə faktlar açılır ki, mən heç onlardan xəbərim yox idi. Bax, olub mu sizincə hansı bir verilişdə məhz baxmısınız, demisiniz ki, mən bunu heç bilməmişəm, heç eşitməmişəm də. Şübhəsiz ki, tez-tez belə hallar olur. Çünki mən cəmi 7 ildir bulvar ərazisində fəaliyyət göstərirəm. Baxmayaraq ki, şəhərdə doğulmuşam, şəhərdə yaşamışam. Amma Rahib Azəri bulvarın mənim bilmədiyi çox məsələləri istər efir vasitəsilə, istərsə də görüşlərdə çatdırıb və mən çox zaman ondan öyrəndiklərimi də efirdə bildirmişəm. Mən bir fikir də söyləmək istəyirəm ki, təşəkkür edirəm ki, Rahib Azəri məni sizdaşın sizdaşı kimi təqdim etdi. Mən bildirmək istəyirəm ki, çox güman ki, ümumiyyətlə, bulvar idarəsi və bulvar ərazisi Rahib Azərinin sirdaşıdır. Çünki təsəvvürə gətirin ki, bulvarda bir yerdən, bir məkandan söhbət getmir. Əgər tutaq ki, bu günləri o görsədilən filmdəki kadrlar Mirvari kafesində çəkilibsə və çəkiliş Mirvaridə gedirsə, görün orada nə qədər böyük komanda Mirvaridə işləyən insanlar bu çəkilişə kömək edirlər. Və yaxud ki, söhbət əgər saat qülləsindən, keçmişdə paraşüt qülləsindən gedirsə, yəni, bu günlərdə onu idarə edən insanlar həmin anda Rahib Azəriyə kömək edirlər. Və yaxud da ki, əgər kiçik Venesiyadan söhbət gedirsə, orada da böyük bir komanda və bulvarın mühafizə xidməti, bulvarın digər elektrik işini qoşan insanlar. Yəni, ona görə də mən hesab edirəm ki, buyurun. Nazim Əli, çox üzr istəyirəm, sözünüzü kəsdirəm. Gəl reklamlara baxaq, reklamlar sonra əhatə edirəm bunları hamısına. Reklamlar. Bəli, tamaşaçılarımız, biz bu həftə Sirdaş verilişinin 100-cü buraxılışı olacaq və səbirsizliklə gözləyirik. Uzun ömürlü veriliş olsun inşallah Rahib müəllim və Nazim müəllim, mən sizin sözünüzü kəsmişdim. İstəyirəm ki, davam edəyəsiniz, ondan sonra başqa məsələlər keçərik. Mən fikrimi belə davam edərdim ki, bulvar arasında bir neçə tikili var ki, o artıq Azərbaycanın tarixinə çevrilib və Rahib Azərinin çəkdiyi Sirdaş proqramlarında o məkanlarda baş vermiş hadisələr daima işıqlandırılır. Bu, bayaq qeyd elədiyim kimi, Venesiya kiçik su şəhərcidir, Mirvari kafesidir. Keçmişdə Satko adlanan bir kafe var idi ki, o estakadanın üzərində idi. Yəqin ki, yaxın gələcəkdə verilişlərin bəziləri o sahələrdə də çəkiləcək. Çünki hazırda orada tikinti işləri aparılır, amma o estakada yerindədir. Və Satko'nun yerində də daha gözəl, daha müasir bir tikili tikilir. Və o müasirliyə gələndə mən hesab edirəm ki, və arzu edirəm ki, Rahib Azəriyə Allah o qədər uzun ömür versin ki, bir neçə 10 illikdən sonra bizim bayraq meydanımız, muğam mərkəzimiz, xalça muzeyimiz, həmin o Satko'nun yerində tikilən yeni gənclər mərkəzində və digər bulvarda tikilən yerlərdə belə bax, bu cür maraqlı filmlər çəksin və bulvar daima Sirdaş yaşadıqca bulvarın sirdaşı olsun. İnşallah. Zülfü xan, bir nədə deyib qeyd edeyim ki, ümumiyyətlə, bulvar son 7, 10 il ərzində çox çətin obyektdir. Hansında ki, kino və yaxud sənədə film çəkmək olar. Əgər bildiyiniz kimi, əgər bu gün sən çəkirsənsə bir məkanı, həmən jurnallar, həmən stakanlar, fujerlər, hamısı öz yerində olmalıdır və təzdən onu qayıtmalısın. Bulvarda bunu çətin eləmək. Çünki bulvarda gündə dəyişikliklər var. Kimi sahəsində yeniliklər var, dəyişikliklər var. Mən şəxsən hər gün bulvarda oluram. Hər gün. Və hər gündə bulvarda o yenilik görürəm. Bir sakin kimi sevinirəm. Kim şərait yaradır? Nazım mən. Ona qədər mən də bir sakin kimi, bir vətəndaş kimi. Sizə çox sağ ol deyirəm ki, o işləri, abanlıq işləri görürsünüz. Və mən gəldim, qayıdıram o sözə, övladlarımla, ailə üzərinlə çıxıram və özümü orada rahat hiss edirəm. İnanın mənə, ona görə çox sağ ol ki, bizi üçün
şəhər cəmatı üçün, sakinlər üçün, qonaqlarımız, turistlər üçün bu şəraiti yaratsın və yeganə yerdir ki, mən düşünmədən qonaqlarımı turistə istəyir, Avstriyadan, istəyir İtaliyadan, digər ölkələrdən məhz bulvara aparam, düzdür içəri şəhərdən sonra, amma bulvar. Ona görə çox soruram. Həm sizə, həm rəhbərliyə, hər bir fəhliyə, hər bir uboşçısı, hər bir insan kim orada çalışır, Allah onlardan razı olsun ki, üzümüzü ağır edin. Bu qədər gözəl və təmizdir və sevimli Kədirə baxanda, əlbəttə ki. Və mən bir şey də qeyd eləmək istəyirəm. Biz bayaqdan Bakıdan danışırıq. Amma Sirdaş bizim rayonlarımız da gezilib, obalarımızı gəzir və çox maraqlı görüntülərimiz var. İstərdim ki, onlara da baxaq, ondan sonra isə davam edək. Sabunçuya xoş gəlmişsiniz. Bəşir bəy Aşurbəyovun atası ilk olaraq bu məscidi inşa etdirir, amma tikintini başa çatdıra bilmir və səhhəti ilə əlaqədar olaraq bu işi oğluna həvalə edir. Bəşir bəy öz şəxsi vəsaiti hesabına bu gözəl məscidi inşa etdirir. Çox sevirəm payızı və çox sevirəm Xəzəli. Tariximizi isə ondan da çox sevirəm. Dom Kerimovu. Kerimovlara məxsus olan bir ev. Və üzərində gözəl bir tarixi fakt var. 334 rəqəmi. Gəlin düşünək. 334 rəqəmi o deməkdir ki, burada ən azı 340 ev olub. Sirdaş gözü ilə siz Fatmanın tarixi məkanları ilə tanış olacaqsınız. Təşrif buyurduğumuz bütün tarixi məkanlarımızda ziyarət etdiyimiz ilk yer həmin yerin məscididir. Hicri tarixi ilə inşa olunma dövrü göstərilib. Həmin epizod Fatmayı kəndində bax bu məsciddə lentə alınıb. Amma bu əsas deyil. Biz sizə tarixi bir abidəni göstərmək istəyirik. Fatmayı kəndində də türk əskərlərinin həlak olmuş döyüşlərdə həlak olmuş türk əskərlərinin xatirəsinə abidələr ucaldılıb. Onların adları bilinməsə də xatirələri hər zaman əziz tutulur və burada Fatmayı kənd qəbirstanlığında simvolik olaraq 24 şəhid vermiş türk əskərlərinin iki abidəsi var. Ziyarət olunan və hörmət bəslənən yerlərdən biridir. Balaxanı kəndi nurlu səhərdir. Vuruqlar bu kəndi alıb dövrəyə, gəl Bakıya tutaq təzə qafiyə. Həqiqətən, vuruqlar bu kəndi dövrəyə alıb. Müxtəlif ölçülü və müxtəlif çaplı silahlardan bu divara amansız atəşlər açılıb. Aslan, öz sevgilisi ilə görüşdükdən sonra bax bu hissi ilə irəliləyir. Şix eylağına nə qədər xas olan müsbət xüsusiyyətlər varsa hamısını bax bu simada tapmaq mümkündür. Əslində əli baxış olan amma Balaxanı cəmaatı arasında Məşəd Kampan kimi tanınan insan haqqında çox böyük əfsanələr var. Onun zamanından bugünə qədər gəlib çatan bax onun özünün Almaniyada sifariş etdirdiyi və aldırdığı piano günlərimizə qədər gəlib çatıb. Bu pianonun çox özəl xüsusiyyətləri var. Hazırlanarkən xüsusi qurğusu var ki, axşam vaxtı, gecə vaxtı səsin minimal dərəcədə çıxmasını tənzim etmək mümkünmüş. Sirdaş olaraq sizi bülbüləyə dəvət edirik. Çox nadir hallarda bax iki əlin birləşəcəyi vaxt belə dayanacaq küçələyə rast gəlmək mümkündür. Nə yaxşı ki, Bülbülə kəndində bax belə bir küçəyə biz rast gəldik. Tam taxtadan rəngləri də həmin o illərə ən azı 50-60 il əvvələ mənə apardı və təbii ki, uşaq zamanında gördüyüm bax bu eyvan çox xoş bir təsir bağışladı. Təxminən hesablamaq mümkündür. Deyilənlərə görə bu evin və bu eyvanın 100-dən artıq yaşı var. Bugün yolumuzu Kürdəxanadan salırıq. Kürdəxanada Allah evini ziyarətə gələrkən yağış başladı. Şükür məsləhətinə. Bu çox gözəl bir başlanğıcdır. Böyük diqqətə ehtiyacı olan bir tarixi abidənin qarşısındayıq. Giriş qapısının üzərində olan əski əlifba ilə yazılmış yazıya diqqət yetirin. Sadəlik və gözəllik mücəssiməsidir. Mərd ərənlər məkanına,
Mərdəkana yolumuz düşəcək. İndi isə qala ilə tanış olaq. Rəml atıram, fala baxıram. Rəml atıram, fala baxıram. Bax, bu həyətdə Bir Qalanın Sirri bədii filmi müəyyən epizodları çəkilib. Sırdaş. Gözəl görüntülərdir. Rahib müəllim, bu Bakı kəndlərdir, amma mən bildiyimə görə siz Qaxda doğulmusunuz, digər rayonlarda doğulmusunuz. Şamaxıdan başlamışdıq bunu 2 il bundan əvvəl, 3 il bundan əvvəl artıq belə demək mümkünsə. Çünki Şamaxı simvoldur, bir Şirvan dövlətinin paytaxtıdır, çox gözəl tarixi məkanları olan yerdir. Bir şey söyləmək istəyirəm, təbii ki, verilişdə biz bunu danışa bilməmişdik. Orada çox hündürlük bir olan yerdə qala var, qədim qaladır. Qələybuğur kəndidir və Qələybuğur kəndindən yuxarıda bir qala var. Biz qalxdıq və birinci veriliş olmasına baxmayaraq, olması ucbatından bir hazırlıqsız getmişdik və mənim ayaqqabım imkan vermədi ki, o yuxarı çıxım. Çünki bilirsiniz, çox sürüşkən idi, balaca daşlar var idi, ayağı qoymaq mümkün deyildi. Orada bizim bir Yasin adında bələdçimiz var idi, təxminən həm yaşlılardı, 50-yə yaxın yaşı olardı onda. Bu adam həmin o cığırsız yerlərlə bir sizcə gedirdi, elə bil ki, adı düz asfaltın üzərindən. Mən və sürücümüz Mansur biz gedə bilmədik. Amma əvəzində Vüsal operatorumuz və o zaman rejissorumuz, onlar qalxdılar, bir təhər çəkmişdilər o hündürlükdən, sonra qayıdıb gəlmişdilər çox çətinliklə. Və nəzərə alsaq ki, həmin o ərəfədə yayın istisində həm də Ramazan ayı idi və Vüsal oruc tutmuş vəziyyətdə o ağır kamera ilə yuxarı qalxdı və sonra sağ-salamatda kişinin məsuliyyəti. Ən gözəl kadrlardır məsələn, həmin o kadrlar idi. Və nə qədər xatirələr də var. Bilirsiniz, Şamaxı, İsmayıllı, Şəki, Oğuz, Qəbələ, Zakatala, Qax bu yerlərdə olmuşuq. Sonra Xızıda olmuşuq, Qubada olmuşuq, Xınalığa qalxmışıq o hündürlüyə. Xınalıqda bir məscid var idi, biz orada olanda o məscidin bərpası gedirdi, 8-ci əsrə aid olan. 8-ci. Təsəvvür edin, İslamiyyətdən 200 il sonra orada artıq məscid vardı və onun üzərində yazılar vardı, heroqliflərlə. O yazını oxuya bilmirlər. Yoxdur o. Dili oxuya biləcək, xınalıq dilini oxuya biləcək mütəxəssis dünyada yoxdur, Bəhram. Çünki onlar heroqliflərlə yazırdılar. Dil qalıb, səs qalıb, hərflər qalıb, amma yazı qalmayıb, yazını oxuyan yoxdur. Heç bir dil qrupuna da aid olunmur. Belə yerlərdə olmuş, nə mi adam danışanda çox xoş təsir var. Ola bilər bir kəlmə. Buyurun, əlbəttə başım mənim, buyurun. Bugünkü verilişin çox böyük əhəmiyyəti var. Tamaşaçılar, mən də o cümlədən çox şeylər bilmirdim. Bütün çətinliklər, getdiyiz yollar, çəkiliş yolları başa düşdüm. Ona görə mən sizə də təşəkkür edirəm. Humay mükafatını jüridə olan bizim ziyalılarımız, mən onlara öz təşəkkürümü bildirmək istəyirəm bizim adımızdan. Onlar bu filmləri, bu nüansları görüblər, sizə mükafatı verdi, Humay mükafatı. Çox sağ olsunlar. Alqışlayıb, inşallah bizim bu proqramı, yəni Sirdaş verilişimiz hələ bundan da gözəl mükafatlar layiq görüləcək və bu yaxınlarda mən eşitdiyimə görə bir yəni ki, bir mükafatlandırma olmalı idi, amma sizin rəqibiniz olmadığınızda ki, mükafatı ala bilmədiniz. Kino gildiyasının Qızıl Pəri mükafatı, biz o namizəd kimi çıxış eləyirdik, verilişlərimizi də vermişdik, kino ilə bağlı verilişlərimizi vermişdik. Haradasa bir 17-18 filmimiz var, kino sənətkarlarımız haqqında verilişlərimiz var. Məsələn, Hüseyin Seyidzadə haqqında çox gözəl və çox təsirli bir buraxılış idi, həddindən artıq. Kino sənətkarlarımıza həsr etdiyimiz buraxılışlar var. Məsələn, Əli Ağayev haqqında bu insanın fenomenal xüsusiyyətlərini o filmdə, biz o verilişdə canlandırmağa çalışdıq və təqdim də elədik, amma sonra bizə dedilər ki, rəqibimiz olmadığına görə və nizamnamiyə görə rəqib olmayanda biz mükafatı vermirik. Biz də... Amma o deməkdir ki, yəni ki, bu veriliş, Xəzər telekanalı yayımlanan bu verilişin rəqibi yoxdur və biz buna görə çox şadıq ki, məhz bu kanalda işləyirik və belə gözəl verilişlərimiz var. Və mən bir şey də qeyd eləmək istəyirəm ki, deməli, reklam vaxtı biz dəyərli qonaqlarım qalxmadılar, hələ də davam edirdilər, danışırlar, söhbət edirdilər və Vasif müəllim burada da bir maraqlı bir təklif verdi. Vasif müəllim, hansı təklif idi o? Hə, mən təklif elədim ki, yaxın vaxtlarda bizim klasik filmimiz var Azərbaycan kinosunda, bir Cənub şəhərində.
bu həqiqi mənada deməli neorealizm filmidir də. O janrda çəkilib. Heç İtalyan filmlərindən də geri qalmır ola bilər. Bilirsiniz? Orada yaxşı dramatizm var, yaxşı çəkilişlər var. Yaxşı olub ki, o filmi ağ-qara lentə çəkiblər, rəngli filmi çəkməyiblər. Bu da bunun çox böyük əhəmiyyəti var. Ona görə yaxın günlərdə o mövzuya toxunsaq, Eldar Quliyev də rejissorudur. Bilirsiniz? Çox böyük əhəmiyyətli film. Mütləq, inşallah. Mən düşünürəm ki, biz bu filmə müraciət edəcəyik və əslində planımıza da var, bizim planımıza da. Bu mövsümdə, yəni ötən sentyabrdan bu günə qədər biz bir balaca kino verilişlərinin formatını dəyişdik. Məsələn, gülüş sənətkarlarımız, kino sənətkarlarımız belə bu tipli buraxış. Məsələn, mən sirri açıb bilərəm artıq. 8 mart üçün, məsələn, Azərbaycan kinosunda ana surətləri belə bir mövzuda işləyəcəyik. Uşaqlara həsr olunan, yəni uşaqların beynəlxalq müdafiə günü üçün bir mövzu işləyəcəyik. Azərbaycan kinosunda uşaq bax necə fenomenal uşaq obrazları var. Bax belə mövzuda, amma hökmən, Vasim əlim, hökmən. Yəni, halbuki bizim deyilik, müsahibə formasında gedir. Bir dənə də sualım var. Buyurun. Siz bədii filmləri açıqlayırsınız həmişə. Olar ki, gələcəkdə sənədli filmlərdən də söhbət getsin. Hökmən. Necə, Azərbaycan haqqında kifayət qədər sənədli filmlər çəkilib. Tarixdə də, keçmişdə də, bir gündə çəkilib. Gözəl bir təklifdir. Mən düşünürəm ki, Vasif müəllim, bəlkə bunu sirdaş çərçivəsində də olmasa, düz deyirsiniz, sənədli filmlərə münasibət tam fərqlidir və biz yəqin ki, bir... Nazim müəllim oturur burada, mən deyirəm, 67-ci ildə mən bulvar haqqında Sahil Bağı adlı film çəkmişəm. 20 dəqiqəlik ssenari müəllifi də Nəbi Xəzri oldu. Nə gözəl. Lirik Zarifovqadır, məhəbbət haqqında. Buyurun, təbii ki, bulvar haqqında sirdaşda ola bilsin ki, gələcəkdə bir veriliş olar, amma bulvar bilirsiniz ki, get-gedə böyüyür, genişlənir, artıq 16 kilometrə çatdırılıb, bu başqa bir mövzudur. Amma uşaqlar haqqında çəkdiyiniz filmdə xahiş edirəm bulvardakı kukla teatrını yaddan çıxartmayın. Çünki uşaqların ən çox sevdiyi yerlərdən biri dəniz kənarı bulvar arasında yerləşən kukla teatrıdır və onun da bir Azərbaycanın uşaqlarının tərbiyə və mədəni inkişafında böyük rol oynayır. Təbii ki, biz onda deyirik. Nazım, mən özür istəyirəm. Mənə elə hesab oldu ki, siz hələ sizdə kino arşiv yaratdığınız bulvarın nəzdində çox yaxşı olardı. Bulvara aid filmlər var, müxtəlif filmlərdə bulvardan söhbətlər gedir. Oraya yığıb saxlayırız arşivdə. Əslində nə qədər gözəl təkliflər oldu. Bugün doğrudan da Bəhram bəy, sizin belə təklifiniz var? Mənim təklifim oldu ki, 60-cı illərdən Bakı şəhərində KVN oynayıblar və KVN hərəkəti olub. Şükür Allah, o komandanda oyunçuları, üzvləri sağdırlar. Allah canlarını sağ eləsin. Yürlü qusmuna tutmuş, Adil Məlimə kimi. Yəni, o 60-cı illərdən və müqayisə eləmək 60-cı illərdən, 90-cı illərin Parniz Bakusu. Onlar da birləşdirən Tofiq Quliyevin Zevuşki Baku, yəni Parniz Baku mantısıdır. Onlar da oxuyur, biz də oxuyur. Müəlliflər də şükür Allah sağlar. Yəni, o kadrlar da var. Xahiş eləmək olar ki, 68-ci ildə bildiyiniz kimi Paris Baku çempion oldu, sonra 70-də və 72-ci ildə artıq mənadan olan ildə KVN-i bağladılar. Gözlədilər ki, mən böyüyüm. Sonra 87-ci artıq 92-ci ildə biz ilk dəfə çempion olduq. Yəni, tarix də, niyə də yox. İkinci təklifim də arzum deyil. Çox istəyərdim ki, dediniz, Bakı haqqında verilişlər çəkmişsiniz. Mən bir Bakılı kimi sevdirəm. Şamaxı da anam Şamaxlı olduğuna kimi çəkmişsiniz. İsmail'də, Baskal kəndində babam Baskallı olduğuna kimi çəkmişsiniz. Bir dənə qaldı nənəmin Şuşada da olmuşdu. İnşallah Allah qismət eləsin. Gedib Qarabağ bölgəsində. Mən rəfslər olsun ki, nənəm Şuşada ömrümdə Qarabağda Şuşada olmamışam. Gözüm açıdan getdi. Və mən arzu edirəm ki, heç olmasa 200-cü verilişdə oturaq müzakirə ilə Ağdamı da, Xankəndi də, Şahadında bol olan məkan qayda qoş verilişlərimiz orada çəkək inşallah. İnşallah, inşallah. Burada əlbəttə ki, alqışlar gəlsin. İnşallah Allah bizə o günü qismət eləsin və doğrudan da bütün verilişlərimizi oradan səsləndirək, gedək, çəkək, göstərək. Və Rahim müəllim. Əslində, gözəl təklifləri idi. Bax, Bəhram bəyin də dediyi kimi çox gözəl idi. Nazim müəllimin də, Vasif müəllimin də. Necə fikirləşiriz? Bunları eləyə biləcəyik mi? Qismən eləmək mümkündür. Mən sizə deyim ki, bizim bir
Yeni layihəmiz də var. Mən bu haqda hələ tam danışmıram. Nədir? Məğzini açmaq istəmirəm. Çox gözəl layihə olacaq. Mən düşünürəm ki, tamaşaçılarımız həddindən artıq bəyənəcəklər bu layihəni. Xəzər televiziyası. Təbii ki, Sirdaşın tərkibində yeni bir düşünmüşük. İnşallah hər şey normal olsa, bu çox tezliklə biz arzulayırıq artıq bu buraxılışı eləmək. Mən demirəm necə, amma canlı studiyada qonaqlarla falan belə olmalıdır. Belə düşünmüşük. Məncə çox maraqlı olacaq. Amma tam o deyilənlərin hamısını həyata keçirmək çox çətindir. Bilirsiniz, biz bugün bu verilişi minimal heyətlə, çox minimal heyətlə siz ən maraqlı hissələri təəssüflər olsun görmürsünüz. Deməli, axşam verilişin hazırlıq mərhələsi necə olur? Mənim qarşımda kompüter, xəttin o başında Şahbaz, kompüterdə, telefon, qarşımızda kitablar, mən kitabları vərəqləyirəm, oradan nəsə tapıram, orada yazıram, o mənə yazır və yaxud da WhatsApp-la səs yazışması ilə bir-birimizə ötürürük. Haradasa 3-4 saat və çox üzr istəyirəm, mənim xanımım da hərdən yanında əyləşir və o da o nəyəsə müdaxilə eləyir və o çox maraqlıdır. Yəni, bizim Şahbazla verilişin müzakirəsi çox maraqlı bir proses olduğunda o da oturur, dinləyir və hərdən öz, məsələn, mən ondan da soruşuram, bura haradır? Yaxınlaşdırırıq, baxırıq, göstəririk ən çox filmlərdə və yaxud da hansısa bir şəkli tapanda onun üzərində əməlli başda analiz gedirir, axtarıq, tapırıq. Mən sizə söyləyim bir epizodu. Məsələn, bizim Cəbiş müəllim bədii filmində atın quyruğunun kəsilən yeri. Bu haradır? Bunu nə cür tapdıq? O fotonu yaxınlaşdırdıq, mən kadrı saxladım, fotonu yaxınlaşdıram, baxıram, heç cürə ayırt eləyə bilmirəm haradır. Birdən çox uzaqda məscid minarələri tutdum və iri qapı. Təzəpirin altı, deməli, Əl-Əsəl Quliyev küçəsi. Onu zoomla yaxınlaşdırdım və doğrudan tapdım. Səhərsün getdi həmin o yerdə onu tapdı. Və yaxud da başqa bir şey. Məsələn, Cəbiş müəllimdə yadıza gəlir, ay qardaş, bu məktub mənə deyil axı, mənə deyil. O haradır? Təzəpir məscidinin, o xeyrişər sarayının düz yuxarısında, yolun qırağında axtaranda həmin o məhəlləni zoomla yaxınlaşdırdım və gördüm orada yazılıb, deməli, Mustafa Süfi 10. Səhərsün qaçdım Mustafa Süpü ona, baxıram, on küçənin o tərəfində deyil, bu tərəfindədir. Belə başa düşdüm ki, 60-cı, 70-ci illərdə o yerlər dəyişilib və Mustafa Süpü 15 ya 17-də getdi, tapdı həmin yeri. Əslində, çox böyük əziyyət var. Bizim necə maraqlı, amma çox maraqlıdır həm də, çox maraqlıdır. Və mənim üçün çox yüksək qiymətlərdən biri bilirsiniz nədir? Rüstəm müəllim bir dəfə mənə dedi, bizim proqram direktorumuz Rüstəm müəllim mənə dedi ki, zəng vururdu və dedi ki, bilirsiniz, o filmə mən baxdım və sonra uşaqları götürdüm, uşaqlarımı getdim, həmin yerləri bir-bir gəzdim. Rüstəm nə qədər ki? Ən böyük qiymətdir. Əlbəttə ki, yəni ki, mən çox arzulayardım ki, hər birimiz yəni, bunu eləyək və oradan bircə baxmaqla yox, gedək, oraları görək. Məsələn, mən Rahib müəllim bir şey də qeyd etmək istəyirəm ki, bu yaxınlarda bacımın qızına dedim ki, onlar hələ məktəbə getmirlər, 5 yaşı var, hazırlığa gedir və ona deyirlər ki, məsələn, Şəhidlər Xiyabanı haqqında deyirlər, göstərirlər kitablardan və mənə deyir ki, harada ora xala, deyirəm ki, mən səni mütləq aparacam orada. 5 yaşlıq ev yox, yaddaşında qalsın, yəni ki, bunlar mütləq göstərilməlidir və bu verilişin də doğrudan da bizim üçün çox böyük əhəmiyyəti var. Çox sağ minnətdarım. Bir daha minnətdarımı bildirmək istəyirəm. Və dəyərli qonaqlarımız, biz artıq biraz qalıb vaxtımıza. Sonunda istəyərdim ki, son sözlərinizi, fikirlərinizi bildirəsiniz. Buyurun, Vasif müəllim. Mən yaxşı olardı. Filmin tamaşa, şeyin, proqramın rejissoru dədi, gəlib, yanardı bu da bizimlə bir gündə. Yuxarıda bir də işləyir də elə də. Çağa gəldi, bir də qoy tamaşaçılar onu da görsünlər bizim də. Biz onun görüntülərini göstərdik. Şahbaz gəldi, Bəli, görüntülərdə hamısını gördük. Hə, mən fikir vermədim. Bəli, görüntülərdə. Mən onlar hazırlayıram. Gələcəkdə də tam 360 filminiz var da Azərbaycan kinosunda. Onlara gəl yerini yetirəsiniz də. İnşallah. Hələlik 100-ün vermişsiniz də, elə deyil. 100 buraxılış olub, kinoya aid haradasa bir 17-18 film. Deməli, 200 ələ qabağda, sizə uğurlar arzulayıram. Çox sağ olun, buyurun Nazim müəllim. Mən sonda həm şəxsən Rahib Azəri haqqında, həm də sizin veriş haqqında bir iki kəlmə söz demək istəyirəm. Rahib Azəri haqqında onu demək istəyirəm ki, yalnız xalqına, ölkəsinə, torpağına böyük məhəbbəti olan insan, olan şəxs bu cür gözəl işlər yaradıb ortaya çıxarda bilər, bu cür fədakar zəhmətlə bunu eləyə bilər və onu da istəyirəm ki, 2008-ci ildə İçəri Şəhər Tarixi Memarlıq İdarəsi yaranarkən mən həddindən artıq çox sevindim ki, Rahib Azəri o idarədə fəaliyyət göstərəcək və İçəri Şəhər özü bütövlükdə bir muzeydir.
və o müzeyi Azərbaycan xalqına çatdırmaq bu çox şərəfli və çox lazımlı bir məsələdir. Və sizin verilişə də xüsusi öz minnətdarlığımı bilirəm ki, bu cür gözəl şəxsiyyətləri və bu cür gözəl proqramları öz proqramımızda çoxlanırız. Bəhram müəllim, çox qısa olaraq siz də xahiş edirəm. Ancaq sponsorlar bir reklamada etsinlər. Arzulayıram ki, çoxlu sponsor olsun, verilişi Rahibə çəkə bilsin. Rahibə peşəkardır, öz işini bilir, necə eləmək lan, sponsor olsun. Çox sağ olun, minnətdarım Rahib müəllim, var olasınız. Sonda da təşəkkür bildirmək istəyirəm. İnşallah bazar günü əzizlərim. Saat 4-də ekranlara baxır, Sirdaş verilişinə baxırız və yeri gəlmişkən, bəli, 15 tam üzr istəyirəm. Və bir şey də qeyd eləmək istəyirəm ki, Facebook-da da təkrarlara baxa bilərsiniz, verilişin təkrarlarına baxa bilərsiniz. Odur ki, diqqətiniz bizdə olsun. Bugün isə sağollaşır. İnşallah yenidən 2 gündən sonra görüşmək üzrə. Sağ olun.